COP29 dövründə dövlət və hökumət başçılarını daşıyacaq kortejlərin keçəcəyi küçə və yollarda müəyyən məhdudiyyətlərlə əlaqədar alternativ yollar müəyyən edilib. Bunu COP29 əməliyyat şirkətinin nəqliyyat departamentinin rəhbəri Orxan Mahmudlu bildirib. O qeyd edib ki, liderlər sammiti dövründə 11, 12 və 13 noyabr tarixlərində hava limanından şəhərə, şəhərdən Olimpiya stadionu istiqamətlərində müxtəlif yollarda tənzimləmələr aparılacaq. Orxan Mahmudlunun sözlərinə görə tənzimləmələr tətbiq ediləcək yollara Havalimanı şossesi, Heydər Əliyev prospekti, Neftçilər prospekti, Yusif Səfərov, Niyazi, İstiqlaliyyət, Lermontov, Mikail Hüseynov, Xəqani Rüstəmov, Teymur İlçin, Mehdi Hüseyin küçələri daxildir.